Mədaltı vəzin xəstəlikləri hansı simptomlarla özünü göstərir? Bu xəstəliklərin müalicəsi necə aparılır? Ege Hospitalın gastroenteroloq-hepatoloqu uzman doktor Cavanşir Vahabov danışacaq. Artık kiloların verdiği fəsadlar mədaltı vəzində artık araştırmaya başlayır. Kronik pankreatin başlangıcı mədaltı vəz yağlanması ilə gəlib çıxır. Hər vaxtınız xeyir olsun. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə başlayırsınız. Bugünkü verilişimizdə mədaltı vəz haqqında danışacağıq. Təbii ki, mədaltı vəz xəstəlikləri çox yavaş gedən xəstəliklərdir. Amma bəzən elə bir xəstəliklər ola bilər ki, insanın həyat təhlükəsi ilə üz-üzə qala bilər və həyatını itirə bilər. Və bugün mədaltı vəzin xəstəlikləri zamanı hansı şikayətlər ola bilər, yanaşma taktikaları necə olmalıdır, bu haqda danışacağıq. Və verilişimizin qonağını təqdim eləmək istəyirəm. Türkiyədə təhsil almış, hal-hazırda Ege Hospitalda fəaliyyət göstərən uzman gastroenteroloq Cavanşir Vahabovdur. Bir daha qeyd eləmək istəyirəm ki, Cavanşir doktor Azərbaycanda mədə bağırsaq xəstələri üzrə, hələ ki ilk və yandal üzrə yeganə mütəxəssisdir. Salam Cavanşir doktor, xoş gördünüz. Salam, salam. Cavanşir doktor, mədaltı vəz xəstələri haqqında ümumiyyətlə çox az danışılıb. Və çox da belə deyək, bu xəstəliklər çox önəmsənilmir, amma bilirik ki, mədaltı vəzinin elə xəstəlikləri var ki, qısa müddət ərzində insan həyatını itirə bilər bu xəstəliyin, belə deyək, hətta belə deyək, çarəsiz məqamlar qalır ki, biz bu xəstəliyi aradan qaldıra bilmirik. Və istəyərdim ümumiyyətlə mədaltı vəzinin yerləşimi haqqında deyəsiz. Yəni insanlarda belə bir təsəvvür var ki, mədaltı vəz mədənin altında yerləşir, ona görə belə bir ad verilib bu orqana. Əslində harada yerləşir və daha çox hansı xəstəliklərinə rast gəlinir? Mədaltı vəz xəstəlikləri daha geniş diapazondur. Çox yüngül formadan tut, daha ağır vəziyyətə qədər gətirib çıxara bilən xəstəliklər ola bilər. Amma çox vaxt dediyiniz kimi gecikmiş mərhələdə ağır simptomlar verir. Başlanğıc mərhələdə sakit gedir. Yerləşim yeri etibarilə mədaltı vəz deyilir əslində. Mədənin arxa tərəfində, altı deyil də arxa tərəfində yerləşir. Amma həzm sistemində qabağcıl funksiyasını, adı mədə altı olmasına baxmayaraq, mədə üstündə hətta çox önəmli funksiyaları var. Həzm sisteminin özündə mədə altı vəzin egzokrin vəz funksiyası var. Yəni, fermentlər sintez eləyərək bağırsağı da həzm prosesində təsir eləyir və çox önəmli yer tutur. Bir də endokrin funksiyası var ki, insulin sintez eləyir. Çatışmadığında şəkərli diabet kimi əsasən endokrinoloqların məşğul olduğu xəstəliklə üz-üzə qala bilirik. Cavanşir doktor, mədaltı vəz xəstəlikləri dediyimiz kimi çox belə deyək də, gözü görünməyən şəkildə gedə bilər və ən böyük problemlərdən biri də odur ki, mədaltı vəz, ümumiyyətlə mədə bağırsaq traktının xəstəlikləri çox oxşuyur bir-birinə şikayətlər baxımından. Məsələn, ağrı, diskomfort, köp, tutaq ki, məsələn, və yaxud da ki, ishal, qəbizliyin bir-birinin növbələşməsi və s. Yəni, ümumi simptomatikanı götürdükdə oxşuyur. Bəs mədaltı vəzin xəstəlikləri zamanı daha çox hansı simptomatika özünü göstərir? Mədaltı vəz xəstəliklərində kəskin xəstəlik dediyimiz, yəni bir var xroniki xəstəlikləri var. Xroniki xəstəliklərin simptomları digər bağırsaq problemləri ilə üst-üstə düşür, çox oxşuyur. Amma kəskin mədaltı vəz xəstəliyi çox tipik şikayətləri var. Kəskin kəmərvari qarının üst hissəsində xəstəni çox narahat eləyən, iki büklüm eləyən, uzanmaya vadar eləyən kəskin şiddətli ağrı, bulantı, qusma, ən əsas şikayəti bu olur kəskin mədaltı vəz xəstəliyini, pankreatitin, yəni pankreatit adlanır. Bundan əlavə, onun bu şikayətlərdən əlavə, qarında şişlik, köp, həzimsizlik kimi spesifik olmayan bir çox şikayət var. Xroniki mədaltı vəz xəstəliyi, xroniki pankreatitində yenə bu şikayətlərlə yanaşı artıq bərabərində gedən şəkərli diabet ya da bu ferment çatışmazlığına bağlı həzm sistemi pozğunluğu, nəcis defekasiya haqqında dəyişikliklərlə biruzə verə bilər. Yəni, əlbəttə, bu şikayətlərlə xəstə birbaşa mədaltı vəz xəstəliyindən şübhələnə bilməz, amma kəskin qarın ağrıda mütləq mədaltı vəz xəstəliyi araşdırılmalıdır.
Cavanşir doktor, səbəbləri sırasında istəyərdim daha çox mədəaltı vəzi zədələyəməyə gətirib çıxarıcı səbəblər daha çox hansılardır? Kəskin mədəaltı vəzi xəstəliyində, kəskin pankreatitin ən çox səbəbi öd daşı xəstəliyidir. Yəni günümüzdə piylənmə ilə bərabər ya da metabolik sindromla bərabər öd daşı xəstəliyin rast gəlmə tezliyi də artmışdır. Öd daşı xəstəliyi, əgər xırda daşlar varsa öd daşı, o öd kanalına düşə bilər. Öd kanalı və mədəaltı vəzin 12 barmaq bağırsağı axarı eyni yerdə olduğuna görə öd daşı bağırsağa axacaq hissədəki o sfinkter ki var, orada bir qapağı çıxı var. Ora ilişdiyində mədəaltı vəzin axarına mani olaraq kəskin mədəaltı vəz xəstəliyinə səbəb ola bilər. Bundan əlavə spirtli içki ən çox rast gəlinən ikinci səbəbdir. Alkol özü birbaşa mədəaltı vəzi zədələyir. Mədəaltı vəz xəstəliyinin artma riski üçüncü olaraq bəzi dərman preparatları, yenə kiloya bağlı olaraq hipertrigliserid dediyimiz, yəni xolesterolun bir növünün çox yüksək olması son günlərdə, hələ koronavirus pandemiyası sonrası kökəlmənin və aşırı kilonun artması ilə bərabər yağlanmaya bağlı pankreatitlə gələn xəstələrin sayı da artmışdır. Dünyada belədir bu son zamanların statistikasına görə. Bəzi istifadə olunan dərmanlar və daha nadir səbəbləri vardır. Cavanşir doktor, dediniz mədəaltı vəzin piylənməsi. Adətən biz bunu qaraciyərə bağlı eşidirdik ki, qaraciyər piylənməsi. Bu yeni bir terminologiyadır, mədəaltı vəz piylənməsi. Bu son illərin terminologiyasıdır. Normalda mədəaltı vəz görüntüləmə ilə, bu şikayətlərdən əlavə görüntüləmə yöntəmləri ilə, yəni UZI ilə, ultrasəs müayinəsi ilə, tomografiya ilə, MRT ilə və ya endoskopik ultrasəs ilə dəyərləndirilir. Əvvəllər ultrasəs müayinəsində mədəaltı vəzin görüntüsü qaraciyərə görə bir az daha yağlı kimi görünməsini normal qarşılayırdılar. Amma indi yəni, böyrək exogenitəsi ilə müqayisə olunur. Böyrəklə eyni exogenitədə olması lazımdır. Yəni, əvvəllər normal qarşılanan artıq mədəaltı vəzin yağlanması termini yeni artıq ortaya çıxardı və bu yağlanma da əvvəllər önəmsənmirdi. Amma görünür ki, xroniki pankreatitin başlanğıcı kimi dəyərləndirilə bilər. Onun da mərhələləri var. Birinci, ikinci, üçüncü dərəcə mədəaltı vəzi yağlanması ki, xroniki pankreatitin, yəni xroniki mədəaltı vəzi zədələnməsinin başlanğıcı kimi dəyərləndirilir və mütləq önəmsənməlidir və müalicə olunmalıdır. Cavanşir doktor, xroniki pankreatit əslində bir çox insanlara bu diaqnoz qoyulur ki, səndə xroniki pankreatit varsa. Sanki elə bil ki, bu diaqnozun qoyulması heç bir səriştə tələb eləmir kimi gəlir mənə, açığı sizə deyim. Çünki deyir ki, filan kəsdə xroniki pankreatit var. Amma diaqnostik kriterilər nədir ki, bir pasiyentə qoyulsun diaqnoz ki, səndə xroniki pankreatit var? Düzdür, xroniki pankreatit demək o qədər də rahat deyil. Çox çətindir, çünki son zamanlarda bunun üstündə çox çalışmalar aparılır. Ultrasəs müayinəsi bunu deyə bilmir. Ultrasəs müayinəsi sadəcə yağlanma deyə bilər. Həm pankreasın yerləşmə yerinə görə ultrasəs müayinəsi ilə çox yaxşı seçilə bilmir. Təəssüflər olsun ki, məsələ ultrasəs müayinəsində qoyulur ki, sizdə xroniki pankreatit hətta var. Endoskopiya müayinəsində də xroniki pankreatinin dolaylı əlamətləri deyə rapor yazanlar olur. O da birbaşa demək olmaz. Xroniki pankreatin əsas əlaməti ferment çatışmazlığının simptomları olur. Xəstədə həzimsizlik olur, köp olur, diareya olur, yağlı nəcis ifrazı olur. Yəni bunlar və bəzi analizlərə görə deyə bilirik. Görüntüləmə yöntəmlərindən, yəni ultrasəs müayinəsindən əlavə MR da, MRT ilə dəyərləndirilir və ən dəqiq diaqnozu da endoskopik ultrasəs müayinəsi ilə qoyulur ki, artıq mədəaltı vəzdə, xroniki pankreatit nədir, orada mədəaltı vəzin funksiyası dəyişir və sintez elədiyi mayenin özəlliyi dəyişir. Orada daşlaşmalar, kirəcləşmələr əmələ gəlir, içindəki kanal genişlənir, öz hüceyrələri atrofiyalaşır, daha kobud görünür mədəaltı vəzi. Bunun bu görüntüləmə yöntəmlərində əlbəttə ki, daha ətraflı kriteriyaları var pankreatit demək üçün xroniki pankreatit. Bizim biləcəyimiz şişlik, diareya, bəzən yeni ortaya çıxan şəkərli diabet, artıq mədəaltı vəzin müəyyən hissəsi zədələndikdən sonra endokrin funksiyası zədələnir və şəkərli diabet ortaya çıxa bilər. Bunlar hamısı mədəaltı vəz xəstəliklərindən şübhələndirməlidir bizi. Cavanşir doktor, endoskopik ultrasəs müayinəsi sizin tərəfinizdən çox müvəffəqiyyətlə həyata keçirilir və bu yeni bir müayinə üsuludur.
Və istəyərdim ki, endoskopik UZI haqqında bizə məlumat verəsiniz və bundan öncə də onu vurgulamaq istəyirəm ki, nəyə görə bayaqki sual verdim sizə ki, ultrasəsdə xroniki pankreatit diaqnozu qoyulur və yaxud hansı bir analiz olunur, deyirəsəndə xroniki pankreatitdir. Bu yaxınlarda yaxın bir tanışımın qızında belə bir problem sanki var idi və uşaq uzun müddətli müalicə alırdı. Sonra sizə yönəltdim o pasiyenti ki, Cavanşir doktora gedin, baxın, görün, bəlkə də o həqiqətən diaqnozu dəqiqləşdirin, görün, doğrudan da mı xroniki pankreatitdir və siz o diaqnozu inkar elədiniz. Uşaqda xroniki pankreatit yox idi, halbuki o uşaq artıq 4-5 ay idi ki, xroniki pankreatitlə bağlı müalicə alırdı və heç bir nəticəsi yox idi. Siz bu diaqnozu inkar elədiniz və tamamilə başqa bir istiqamətli bir müalicə taktikası seçdiniz və şükürlər olsun ki, indi uşağın vəziyyətində yaxşı uşaq dediyim, yəni 15-16 yaşında uşaq deyə bilərik də buna, uşaq idi. Ona görə də bu diaqnoz çox asanlıqla insanlara qoyulur və insanlar yanlış bir istiqamətə yönəldilir. Lazım olmayan fermentativ preparatlar pasientləri qəbul edirlər. İstəyərdim ki, Cavanşir doktor, endoskopik ultrasəs haqqında bizə məlumat verəsiniz. Adi ultrasəsdən endoskopik ultrasəsin fərqli cəhətləri nədən ibarətdir? Təbii ki, ultrasəs müayinəsi çox önəmli müayinəsi oldu, amma bu bir yeni bir yöntəmdir. Fərqi nədir? Əlbəttə, ultrasəs müayinəsi ilə əsasən normal bildiyimiz ultrasəsindən qaraciyər, dalaq, solid orqanlar dəyərləndirilir. Bunların içində mədəaltı vəzi də var, amma mədəaltı vəzinin yerləşim yerinə görə biraz daha bağırsaq sisteminin qazının kölgəsindən dolayı ətraflı dəyərləndirə bilmir. Endoskopik ultrasəs müayinəsi sadəcə pankreas üçün deyil, çox geniş sahələrdə istifadə olunur. Endoskopun üzərinə ultrasəs cihazı yerləşdirilmiş xüsusi cihazlarla edirik bunu. Bunun da fərqli şeyləri var, tipləri var. Mədəaltı vəzi dəyərləndirdiyimiz lineyar ultrasəs müayinəsi ki var. Onunla mədəaltı vəz yaxından, yəni mədəaltı vəz mədə və bağırsağa çox qonşu olduğuna görə, yəni üstdən deyil, içəridən tam yanından dəyərləndirik və ultrasəs, endoskopik ultrasəs cihazı ilə də dəfələrlə böyüdərək bunu daha ətraflı, xırda nüansları da görəcək şəkildə dəyərləndirilir və xroniki pankreatin əsas diaqnozu elə endoskopik ultrasəs müayinəsi ilə qoyulur. Hətta son zamanlarda bu riskli qruplar ki var, ailəsində mədəaltı vəz xərçəngi olan və ya çox kilolu olanlar bu mədəaltı vəz xərçəngi üçün risk daşıyır, xroniki pankreatit olanlar, spirtli içki və ya sigaret qəbul edən insanlarda müəyyən yaşdan sonra, ya 50 yaşdan sonra artıq bu screening proqramını alaq mı, almayaq mı, onlar tartışılır. Çünki mədəaltı vəz problemləri dediyiniz kimi gecikmiş mərhələdə simptom verir, erkəndən profilaktikasını necə eləyə bilərik deyə. Endoskopik ultrasəs müayinəsi bu yerdə çox önəmlidir. Bəzən endoskopik ultrasəs müayinəsi ilə mədəaltı vəzi, yəni normal ultrasəs və MRT-lər çox yaygın istifadə olunmaya başladıqdan sonra insidental olaraq mədəaltı vəzidə çox kistik törəmələr falan aşkar olunur. Amma bunları da artıq xoş xəstəlimi, bəd xəstəlimi, gələcəkdə bəs xəstəliyə çevrilə bilən tipimi, yoxsa tamamən xoş xəstəliyi izləsən heç bir problem olmaz. Bunların hamısının qərarı endoskopik ultrasəs müayinəsi ilə veririk. Oradan lazım olsa içindən aspirasiya edib analizə göndəririk və ya bəzən heç ona ehtiyacı olmur, birbaşa endoskopik ultrasəs görüntüsünə görə qərar veririk. Çox önəmli yeri var mədəaltı vəz xəstəlikləri üçün. Endoskopik UZI zamanı pasiyent sedasiya olunurmu, yoxsa... Bəli, endoskopik UZI zamanı təxminən, yəni normal endoskopik kimi düşünək bu prosesi, amma bir az daha uzun çəkən prosesdir. Yəni qastoskopiya prosedurunu oxşardır bir prosedur. Oxşardır, xəstə o müddətdə sedasiya ilə yatır, heç bir şey hiss eləmir və amma ətraflı dəyərləndiririk deyə təxminən yarım saat, bəzən bir saatə qədər uzayan bir prosedurada, amma çox informativdir və böyük əməliyyatlara ehtiyac olmadan endoskopik ultrasəslə bir sıra minimal invaziv proseduralarda icra eləmək olur. Bu çox maraqlı bir məlumat oldu, hörmətli tamaşaçılar. Əgər sizə də ailəvizdə hər hansı bir insana xroniki pankreatit diaqnozu qoyulubsa, bunu dəqiqləşdirmək lazımdır. Bəlkə də o qəbul elədiyiniz preparatları boşuna qəbul edirsiniz. Əvvəlcə diaqnoz dəqiqləşməlidir, ondan sonra müalicə taktikası seçilməlidir. Doktor, fermentativ preparatlar demişkən, yəni bu sualı sizə vermək istəyirəm. Uzun illər hesab olunurdu ki, ferment preparatları verildikdə mədəaltı vəz tənbəlləşir. Yəni özü ifraz eləmir, çünki sən onu kənardan qəbul edirsən. Bu informasiyada həqiqət varmı? O qədər deməzdim. Yəni mədəaltı vəzin özünün ifraz elədiyi
fermentlerden alava, o fermentatif preparatlar ki var, o mədəaltı vəz fermentleri çok az miktarda içerir onu. Sırf mədəaltı vəz fermenti olan lipazadan alınmış dermanlar ki var, onlarda mədəaltı vəz kroniki mədəaltı pankreatit diagnozu qoyulan xəstələrde vermek lazımdır. Dozası çok yüksek olmalıdır əslində. Verildiğimiz normalde dermanların içinde olan doza çok az bir dozadır. Müvəqqəti simptomatik yaxşılaşma əmələ gətirə bilər. Necə gətirir o da? Yəni kroniki pankreatit olmasına gerek yoxdur. Zaten mədəaltı vəz necə sintez edir fermentini? Bağırsaq onu qızıqlandırır. Yəni bağırsaqdakı problemlər belə mədəaltı vəzə təsir eləyə bilir. Yəni biz bağırsağı müalicə elədiyimizdə belə o yaxşılaşma görə bilirik. Bəzən zaten o fermentativ preparatlarla fayda görənlərin bir hissəsində funksional bağırsaq problemləri olur və onlar yaxşılaşdığı üçün pankreatit kimi değerlendirilir və o şəkildə ömür boyu gedir. Əslində elə deyil. Bir də amilaza diye bir test var. Onu bakıp biraz yüksek olduğunu görüp pankreatitsin diye bazı hastalara deyilir. Kesinlikle kroniki pankreatiti amilaza ile değerlendirmelik. Amilazanın pankreatik amilaz diye spesifik bir qan testi var, o başka, ama normal amilazanın yükselme sebepleri çok olabilir. Tüpürcək vəzindən tuz bir sıra başka organlardan sintez olunabilir ve cüzü yükseklik heç bir ağrı falan yoxdursa, kronik pankreatit veya keskin pankreatit düşünülecek bir şey yoksa onun bakmağın belə hiç mənası yoktur. Çok yaxşı vurguladınız doktor. Çünkü adeten pankreatit diagnozu necə qoyulur? Deyir ki, amilaza testi verir. Eğer yuxarı çıxırsa, sende kroniki pankreatit. Demek ki, bu informativ değil. Yok, bu diagnozu koymağa esas verir. Keskin pankreatitin 3 kriteriyası var. Keskin pankreatitin pankreatik amilaza ve lipazanın 3 defeden yüksek olması, görüntülemede pankreatiti göstermek ve şiddetli ağrının olması. Bunlardan en az ikisi olmalıdır ve ki bu keskin pankreatit için, kroniki pankreatit için hiç yeri yoxdur. Amilaza hiç bakmağa belə ihtiyacı yoxdur. Demek ki bu indiyə qədər də açığı da doktor, bu cür diagnoz qoyulurdu. Yani bu informasiya çok yaxşı düşünürəm ki informasiya oldu. Əlbəttə. Ki yani amilazan yüksəliyindən əsasən kroniki pankreatit diagnozu qoyulmaz. Doktor bir də bayaq qeyd elədiniz ki öd daşının kanala düşməsi və mədəaltı vəz fermentlərinin autolizə, yəni mədəaltı vəzi özünü həzm eləməsi prosesi. Və bilirəm ki, siz bu əməliyyatlarda müvəffəqiyyətlə icra edirsiniz. Yəni bu halda yəni bu prosedur necə aparılır, göstərişləri nədir? Öd daşı xəstəliyi çox yaygındır zaten. Kiçik öd daşı varsa əgər bunun öd kanalına düşməsi, mədəaltı vəzin axarının ağzını tutması və ciddi pankreatitə səbəb olur. Bəzən elə vaxtı gözləyirlər pankreatit keçsin falan, amma tam tərsi. Hemen vaxtı müdaxilə olmalıdır. RCP dediğimiz bir üsulla endoskopik girib yenə də 12 barmaq bağırsaqdan öd kanalı ve mədəaltı vəz axarının birləşdiyi yerdən girib orada bir kəsi aparıb ve öd daşını, o mədəaltı vəzin yolunu tutan öd daşı mütləq oradan kənarlaşdırılmalıdır. Ve bu xəstələr sonra öd kisəsi əməliyyatına da yönləndirilməlidir. Bu çox həyati önəm kəsb edir. Çünki mədəaltı vəz elə bir orqandır ki, onun pankreatitinin başlanğıcı tipik əlamətləri ola bilər, diagnoz qoya bilərsən, müalicəsi də bəllidir, amma kimdə necə seyr eləyəcəyi bəlli deyil. Bəzi xəstələrdə yüngül keçir, adətən yüngül keçir, bu müalicələrlə rahatlayır, bəzi xəstələrdə çox ciddi fəsadlara qədər gətirib çıxara bilir, multi-orqan çatışmazlığına qədər gətirib çıxara bilir, həyati təhlükə vəziyyətə gətirib çıxara bilir. Çox yaxşı vurğuladınız doktor. Çünki düzdür, orqanizm, yəni Allah bizi elə bir formada yaradıb ki, bütün orqanlar vacibdir və hər birinin öz funksiyası var. Amma müəyyən orqanlar var ki, onlar zədələndikdə onun funksiyasını, məsələn, qaraciyər, rezeksiya olunub bir hissəsi saxlanıla bilər və yaxud da ki, transportasiya oluna bilər, yəni transport oluna bilər, başqa bir qaraciyər orqanizmə transport oluna bilər, amma mədəaltı vəz transportu haqqında belə bir məlumat... Əslində, mədəaltı vəzdə yəni bir miqdar dəstəkləyir, bir miqdar deyəcəm mən. Mədəaltı vəzi də, məsələn, tam kəsilib çıxarıla bilir. O vaxtı xəstə endokrin funksiyası olmadığını daimi ömür boyu şəkərli diabet kimi insulin qəbul edir və mədəaltı vəzi fermentləri qəbul edir. Yəni məcbur qaldığımızda, xüsusən də bəd xəstəlik törəmələrində tam kəsilib çıxarılır. Amma ağırlaşmaları çox ağır gedə bilir. Ağırlaşmaları orqan çatışmazlıqlarına, qarın içi infeksiyalara falan gedir və ölümcül seyr eləyə bilir. Yəni onu önləmək üçün profilaktika çox önəmlidir və vaxtında düzgün qərar verib, diagnozu düzgün qoyub, düzgün müalicə taktikası seçmək lazımdır.
Doktor, elə verilişimizin sonunda istəyərdim ki, yenidirəm, Azərbaycanda xroniki pankreatit diagnozu çox qoyulan diagnozdur. Ultrasəs vasitəsilə qoyulurdu. Demək ki, bugünkü verilişimizdən sonra bizi dinləyən tamaşaçılara da aydın oldu ki, ultrasəs müayinəsi vasitəsilə xroniki pankreatit diagnozu qoyulmaz. Amilazan yüksəkliyi xroniki pankreatitsən deməyə əsas verməz. Düzdürmü doğru, doktor? İstəyərdim ki, bir yan dal uzmanı kimi mədə bağırsaq xəstəlikləri üzrə tövsiyələrinizi verəsiniz tamaşaçılarımıza. Tabii, mədə altı vəzi həmişə çox həssas bir orqandır. Çox insanlar həmişə ikinci planda saxlayırlar onu, amma çox önəm verilməsi gərəkən orqandır. Mədə altı vəzi üçün mütləq biz məsələn spirtli içkinə qədər pankreatit çox eləsə də, amma mədə altı vəzi xərçənginin risk faktorunu ən çox siqaret daha çox artırır. Sigaretdən, spirtli içkidən uzaq durmamız lazım. Kesinlikle doğru qidalanmamız lazımdır. Təbii qidalarla qidalanmamız lazımdır. Və həzm sistemimiz yaxşı olduqca, mədə altı vəzi o dərəcədə yaxşı olacaq. Və kilo, artıq kilolardan mütləq qurtulmaq lazımdır. Artıq kiloların verdiyi fəsadlar mədə altı vəzidə artıq araşdırılmağa başlayır. Xronik pankreatin başlanğıcı mədə altı vəzi yağlanması ilə gəlib çıxır. Meyvə tərəvəz ağırlıqlı qidalanma hər dəfə deyirəm, mədə bağırsaq sisteminin florasının qorunması üçün çox önəmlidir. Yəni bütün bu xəstəliklərin profilaktikası çox-çox daha rahatdır. Nəinki bu ağır vəziyyətdə, ağırlaşmış vəziyyətdə müalicə əlbəttə bizim işimizi də çətinləşdirir xəstələrin işini də. Bəli. Minnətdaram Cavanşir doktor. Çox təşəkkür edirəm sizə bu dəyərli məlumatlar üçün. Həqiqətən çox dəyərli məlumatlar oldu. Bir daha vurğulamaq istəyirəm ki, verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən uzman gastroenterolog Cavanşir Vahabov idi. Mədə bağırsaqla bağlı hər hansı bir şikayətiniz varsa, Cavanşir doktora müraciət edə bilərsiniz. Çünki düzgün diaqnoz qoyulacaq və müalicə taktikası da düzgün şəkildə seçiləcək. Öncə səhətimiz.